Ukrayna ümumiyyətlə həmişə ilə müharibə başlayandan da ən böyük problemlər həmişə canlı qüvvə olubdur. Amma nəzərə alaq ki, son dövrdə, yəni ki, xüsusilə Avropada xüsusi hazırlıq keçmiş dəstələr artıq o təlimləri keçib geri qayıdıblar və o dəstələrin çox böyük əhəmiyyəti var. Kursk əməliyyatında nə qədər itki verilsə də, bu günlərdə elə bu gün daha doğrusu həmin o Axmat könüllü dəstəsinin komandiri Alaudinov bildiribdi ki, Ukrayna ordusu maksimum çalışır ki, Kursk atom elektrik stansiyasına daha çox yaxınlaşsın ki, onu belə də ki, atəşə tuta bilsin. Bu deməkdir ki, müxtəlif istiqamətlərdə Ukraynanın hücumu davam edə bilər. Bilirsiniz, diqqət Kursk əməliyyatına, Kursk cəhbəsinə yönələndə digər bölgələrdə, Xerson, Zaporojye və digər istiqamətlərdə Ukrayna cəhbəsində Ukrayna ordusunun hücumları tamamilə mümkündür. Əgər Kursk'da o hücumu planlaşdırıblarsa, ümumiyyətlə, əsas hədəf həm də ondan ibarət ki, diqqət yayınsın, Ukrayna öz ərazilərini işğaldan azad etmək üçün uğurlu əməliyyatlar həyata keçirə bilsin. Bilirsiniz, Ukrayna son günlərdə nə qədər uğurlu əməliyyat həyata keçirsə, Rusiya danışıqlar stoluna daha tez əyləşə bilər. Yəni, artıq biz bunun elementlərini də hiss eləyirik ki, belə bir şey ola bilər. Düzdür, Putin özünü o yerdə qoymur və yəni ki, bütün bunların hamısını Rusiya üçün, yəni ki, belə kiçik bir detal hesab eləyir, amma nə qədər kiçik detal hesab eləsə də, istər siyasi, istər iqtisadi, istər hərbi cəhətdən Rusiyadakı yaranmış gərginlik artıq sosial gərginliyə yüklənir və ən çox qorxulan məsələ Rusiyada ondan ibarətdir ki, cəmiyyətdə etirazlar daha çox arta bilər. Etirazların artması isə Rusiyanın daxilində vəziyyəti gərginləşdirə bilər, anti-müharibə ovqatı oyada bilər. Düzdür, hələ biraz uzaqdır bu məsələlərdən, amma Ukraynanın hücumları Rusiyanın dərinliklərinə keçə bilərsə, söhbət təkcə Kursk əməliyyatı tipli əməliyyatlardan deyil. Yəni icazə bilirsiniz ki, bu saatları qərbdən icazə gözləyirlər ki, mən uzaq məsafəli, orta mənzilli raketlərdən Rusiyanın dərinliklərində hərbi obyektlərə zərbələr indirsinlər. Əgər bunları da açıq şəkildə bildirirlər. Rusiya bilir ki, Rusiyanın dərinliklərinə zərbələr endirilsə, bu Rusiya cəmiyyətində bir mənalı qarşılanmayacaqdır. Ona görə də mən hesab edirəm ki, Ukrayna hücumunu siz deyən kimi müxtəlif istiqamətlərdə davam etdirəcəkdir.